Hər vaxtınız xeyir olsun. Mən Vəfa Şərifova. Bir neçə gündür bu söz-söhbətli, məlum məsələ ilə bağlı susmağımın səbəbi məsələnin qanun çərçivəsində həll olunmasını gözləməyim idi. Amma bu haqsızlığa artıq sakit qala bilmirəm. Mənim PR menecerim Nadir Kərimovun və onun ailəsinin həyatı təhlükədədir. 19 sentyabr 2024-cü il tarixində Nadir Kərimovu Bakıxanovda yerləşən Korona Pub adlı bir məkana çağırılaraq bir neçə şəxs tərəfindən təzyiqlər göstərilərək və vəzifəli şəxslərin adlarından istifadə olunaraq hədə qorxu gəlinərək mənim Cənnət Sayılır adlı mahnım və klipim YouTube platformasından silinmişdir. 10 gün əvvəl də Xətai rayon polis idarəsinin müvəkkilləri tərəfindən Nərmanov rayonunda yerləşən iş yerindən aparılaraq mahnımın YouTube-dan silinməsi tələb olunmuşdur. Biz bu məsələni hüquq müstəfisində həll eləməyə çalışsaq da, Şəbnəm Əsədova qanundan kənar hərəkətlər və sifarişlər edir. Buradan dövlətimiz və dövlət başçımız cənab İlham Əliyevdən, birinci xanımımız, vitse prezidentimiz Mehriban xanım Əliyevadan və hüquq mühafizə orqanlarından bu məsələ ilə bağlı araşdırılma aparılmasını xahiş edirik. Hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Mən bir şeyə açıqlama gətirmək istəyirəm. Deməli, mən mahnını 31 may tarixində Tural Sədalıdan almışam. Tural Sədalını da şov biznesdə olan çox müğənnilər bilir ki, bir mahnını dəfələrlə bir neçə adama satıbdır. Mən mahnını alanda müəllif hüququ ilə bərabər alıram mahnını. Çünki bir neçə dəfə qalmaqal yaşamışam. Necə qalmaqal yaşamışam? Olubdur, başqasını da satıblar. Biz sənətçi ilə öz aramızda həll eləmişik. Ona görə də artıq bu mübahisələr olmasın deyə mən mahnını müəllif hüququ ilə bərabər alıram. Bu şərtdən alıram onunla mahnını ki, mənim adımda olacaq. Mən mahnını almışam, Mesamda adıma qeydiyyatdan keçirmişəm, mahnını gedib studiyada, İsmail bəyin yanında oxumuşam. Bu prosesləri bilirsiniz, Şəbnəm xanım gedib ora, orada aydın olub ki, Vəfa səndən qabaq oxuyub, mənə zəng vurdular. Mən onlara bildirdim ki, mahnı hazırlanıb, hər şey ilə hazırdı, hətta klipi hazır deyirdi özüm, dedim yəni oxumasında. Bəli, orada qeyd elədim ki, klipi də hətta hazırdır. YouTube-da bizdə arxivdə var. Mən onlara qədər bütün səslərim var və mən hər şeyi sübutla Turalın mənə mahnını atdığı vaxt var məndə. Çek var, səslərimiz var, yazışmalar var. Mən bunların hamısını bir-bir sübutla yaymışam, göstərmişəm də, yenidən də yaymağa hazıram. Hamısı çünki mənim də əlimdə qalır. Və mən bunları Şəbnəmə bildirdiyim halda və mən ona bir də bir şey qeyd elədim. Ən əsas məsələ dedim, mənə sübut elə, mənə çekibi göstər, yazışmamı göstər. Məndən öncə almışansa mahnına, halal xoşun olsun. Mən səndən öncə almışamsa, sən mənə halallıq ver. Bunların heç birinə getmədi. Belə adama sataşırmış kimi, yəni mən beləyəm də, indi necə ki, belə qol göstərirəm. O vəziyyətdə götürdü, mahnını qoydu, yaymağa çalışdı, çıxarmağa çalışdı və mən də öz YouTube-uma yerləşdirdim. Efirdə də yadınızdadırsa qeyd elədi ki, mahnı Vəfanın adındadır. Mesamda Vəfada qeyd elədi. Bəli, Şəbnəm xanım efirdə qeyd elədi ki, mahnı Vəfanın adındadır. Mesamda Vəfanın adına qeydiyyatdadır. Aparıcı sual verdi ki, Vəfa mahnını şikayət edib sildirə bilərmi? Dedi, bəli, sildirə bilər. Amma Vəfa neynədi? Sildirmədi. Siz isə qeyri-qanuni, qanunsuz, qol gücünlə, hansısa bossa güvənərək mahnımı sildirirsiniz. Sonra da mənə acıq verirsiniz ki, boss sənin başından vurar, boss səni əzər, boss səni tapdalayar. Hansı bossdur ki, adam tapdalayırlar Azərbaycanda, adam əzirlər, kimisi aparıb təhqir eləyərək mahnı sildirirlər, alçaldırlar adamları. Bura Azərbaycanda, əzizlərim. Burada bizim ölkəmizdə dostlar, heç kimi bosslarla, nə bilim, həcilərlə, kimlərlə, dostlarla qorxuda bilməz. Mən inanıram ki, bu məsələ öz həlli yolunu tapacaq. Mənim üstümə bu günə qədər çox gəliblər və mən heç kimi nə müraciət eləməmişəm, nə məhkəməyə verməmişəm. Amma artıq bura qədər çıxıblar, ona görə də məcburam ki, qanuni yollara başvurum. Və mən məhkəməyə müraciət eləmişəm. Əgər mən mahnım satılan gündən məhkəməyə əslində müraciət eləmişəm, bu məsələyə baxacaqlar. Əgər Şəbnəm xanımın da mahnısını iki adama satılmışsa, gərək o da məhkəməyə verərdi. Niyə Turalın tərəfini tuturdu? Niyə? Suallar çox daha azdır. Rəylərdə baxıram, bir neçə insanlar var, yazırlar, bir çoxları hətta yazır ki,
dövlət qurumlarının işi gücü qutarı mahnı ilə maraqlanacaqlar. Niyə anlamırsınız ki, məsələ mahnı məsələsi deyil. Nadir bir işçidir. Nadir də halal zəhməti ilə, saatlarla kompüter qarşısında oturaraq, halal zəhməti ilə pulunu qazanan bir insandır. Və bu mahnı ölkə trendində, Azərbaycan trendində, Gürcüstan trendində, Rusiya trendində olan bir mahnıdır. Azərbaycan trendinin birində olan mahnıdır. Və bir insanı aparıb təzik göstərərək mahnını silirlər. Bunu bugün mənə eləyən adam sizə nələr eləyər? Bunun qarşısı alınmamalıdır mı? Mən müraciət eləməməliyəm, mən şikayət eləməməliyəm. Hə, Şəbnəm xanım öz qələbəsini qeyd edir. Təbrik edirəm, haqlısan. Mən də sənin yerində olsam, mən də bu qədər rahatçılıqla qələbə qeyd edərdim. Çünki bölməklə adam apartdırdın, səsi çıxan olmadı. Qeyri-qanuni adam apartdırdın, razində, obyektdə, səsi çıxan olmadı. Vəfa statusu paylaşdı, adam oğurlanır deyildi. Yenə heç bir orqan səsini çıxartmadı. Eyb yoxdur, Şəbnəm. Sənin güvəndiyin Osmanlara qar yağacaq. Eyb yox, səbirli ol.